Salam müəllimlər, hər vaxtınız xeyirli olsun. Deməli 23 iyun İbtidai Riyaziyyat Təkrar Sertifikasiyaya düşən sualların birinci hissəsinə baxırıq. Birinci sualda deyir ki, birinci fəhlə eyni vaxtda 4 detal, ikinci fəhlə isə 5 detal hazırlayır. Onlar birlikdə 54 detal hazırlayırlar. Hər fəhlənin ayrıca neçə detal hazırladığını tapın. Deməli, birinci fəhlə 4 detal, yəni 4x vaxtda hazırlayır bunu. İkinci fəhlə isə 5 detal, yəni 5x qədər hazırlayır və ümumilikdə 54 detal hazırlamış olurlar. 4x ilə 5x-i toplayanda 9x verir. 9x 54-dürsə, x-in qiyməti bizdə oldu 6. Deməli, 1 saata əgər 4 detal hazırlayırsa, 6 saata neçə detal hazırlamış olduğunu tapırıq. 6 saata hazırlamış olduğu hər fəhlənin özünə aid, yəni ayrıca neçə detal hazırladığını tapmış olmağımızdan irəli gəlir. Yəni, əgər 1 saata 6 detal birinci fəhlə hazırlayırdısa, bəs 1 saata 4 detal birinci fəhlə hazırlayırsa, bəs 6 saata neçə detal hazırlayacaqlar? Ona görə 4-ü vururam 6-ya, 24-ə bərabərdir. İkinci olaraq, əgər 1 saata 5 detal hazırlayırdısa, 6 saata neçə detal hazırlayacaq? 5-i vururam 6-ya, eləyəcək 30. Deməli, bunların 1 saatda gördükləri işi verib, amma ümumilikdə neçə saat işlədikləri bizə məlum deyildi. Onun üçün bu tənliyi quraraq neynədik? Neçə saat işləmiş olduqlarını tapdıq və vurduq hər birinin özünün eyni vaxtda hazırladığı detala. Daha sonra ikinci suala baxırıq. İkinci sualda deyir ki, A plus B 419 verir, A minus B 137 verir. Bunun şərtini dəyişsək, belə bir şərt almış olarıq. Yəni, məsələnin şərtində heç bir dəyişiklik, həllində heç bir dəyişiklik olmaz. Çox rast gəlinir əslində belə bir məsələlərə. Belə deyim də, A plus B kimi yox da, verə bilərdi ki, 2 ədədin cəmi 419, fərqi 137-dirsə, böyük ədədi tapın və yaxud böyük ədədin 2 qatını tapın. Bu formada da verə bilərdi. İndi burada A və B ilə verib, amma məsələnin həlli dəyişmir. Eyni ilə böyük ədədi tapanda toplayıb 2-yə bölməliyik. O zaman 419 ilə 137-ni topladım. 9 ilə 7, 6, 4, bir də yadda 5, 5 və burada da 5, bəli, 5. Deməli, 556. Böyük ədədin 2 qatını istəyir. Bunu əgər 2-yə bölsək, böyük ədədi tapmış oluruq da, düzdür, 278. Amma böyük 2-yə bölməyə də ehtiyac yoxdur, çünki sonda 2 qatını ilə tapmağımızı istəyir. Yenidən 278-i 2-yə vursaq, yenə 556 almış olarıq. Kiçik ədədi də soruşa bilərdi. Böyük ədədin 2 qatını soruşub bu məsələdə. Daha sonra 3-cü suala baxırıq. Malın qiyməti 250 manatdan 200 manata endirildi. Qiymət neçə faiz artdı? Deməli, malın ilkin qiyməti 250 manatdır və 250 manat mənim 100% qiymətimdir. Ona görə 250 nədir? 100%-dir. 250 manatdan 200 manata düşüb. Nə qədər düşüb? 50 manat. Bəs 50 manat neçə faizimdir? Onu tapırıq. Çarpaz şəkildə vursaq, 50 vurulsun 100, bölünsün 250. Buradan 250 ilə 50-ni ixtisar aparsaq, əgər 50-nin özünə ixtisar getsin, burada 5 qalsın, burada heç nə qalmasın. 100-ü də 5-ə böldüm, 20%. Malın qiyməti neçə faiz azaldı soruşursa, elə də soruşur, deyirsən ki, 20% azalmış olur. 4-cü sual. Bərabər tərəfli üç bucağın bir bucağı 14 dərəcə azaltdılar. Həmin dəyişiklikdən sonra bu bucağın yeni qiymətini tapın. Bərabər tərəfli deyirsə, deməli, bütün bucaqlar bir-birinə bərabərdir. Və üç bucağın daxili bucaqlarının cəminin 180 dərəcə olduğu məlumdursa, hər bucağa 60 dərəcə bucaq düşür. Və üç bucağın hər hansı bir bucağı, fərqi yoxdur. Çünki 3 də 60 dərəcədir. Hər hansı bir bucağı 14 dərəcə azalsa, yeni qiymət 60 çıxılsın 14, 46 dərəcəyə bərabər olacaq. Cavabımız oldu 46. İnsan ürəyində təxminən 5 dəqiqədə 25 litr qan dövr edir. Bir sutka ərzində insan ürəyində təxminən neçə litr qan dövr edər? Deməli, insan ürəyində 5 dəqiqədə əgər 25 litr qan dövr edibsə, biz gəlin birinci tapaq,
1 saatda neçə litr dövr elədiyini, daha sonra ikinci bir tənasübümüzü qurarıq. Hissə mərhələ-mərhələ gedirəm ki, daha da aydın olsun. 5 dəqiqədə 25 litrdirsə, bəs onda 60 dəqiqədə neçə litr qan dövr edəcək? Onun üçün çarpaz vursam 60-ı 25-ə vururam, bölürəm 5-ə. Bunlar getdi, burada qaldı 5, 60-ı 5-ə vurdum, 300 litr. Deməli, 60 dəqiqədə 300 litr qan dövr edir. 60 dəqiqəm neçə saatdır? 1 saatdır. Yazıram 1 saat. 1 saatda əgər 300 litr qan dövr edirsə, mənə 1 sutka istəyir. Bax, 1 sutka deyir. Onun üçün 1 sutkamız da 24 saat olduğu üçün 24 saatda neçə litr qan dövr edəcək onu tapırıq. Bunda 24-ü də 300-ə vurmağımız kifayətdir. Çünki 1-ə bölsək yenə də eyni cavab almış oluruq. 3 4-ün 12 1 yadda, 3 2 6 1 də yadda 7 yanında da 2 0 litr. Deməli, burada 2 dənə tənasüb qurmuş olduq. Siz bir dənə tənasüblə işləyə bilərsiniz. Fərq yoxdur. Elə dəqiqə, məsələn, burada 5 dəqiqədirsə, bu 24 saatı da çevirin dəqiqəyə. Bir dənə tənasüblə məsələmizin həlli yazıla bilər. 6-cı sual. Düzbucaqlının uzunluğu 15 metr, eni 8 metrdir. Bu düzbucaqlının uzunluğu 3 metr artırıldı. Eni isə 2 metr azaldıldı. Bunun əsasında sahələr arasındakı fərq necə dəyişdi? 2 dənə düzbucaqlı çəkirəm sizin üçün. 2 dənə düzbucaqlı çəkəndə birinin uzunluğu 15 metr, digərinin uzunluğu eni 8 metrdir. İkinci düzbucaqlını çəkirəm. Deyir, bu düzbucaqlının uzunluğunu 3 metr artırdılar. 3 metr artırandan sonra 18 metr oldu. Amma enini 2 metr azaltdılar. 8-dən 2 çıxdım, 6 metr oldu. İndi birinci düzbucaqlının sahəsini tapaq, ikincinin sahəsini tapaq. Görək arasındakı fərq necə dəyişəcək. Baxırıq. 5 8-in 40 0 4 yadda, burada da 8 1-in 8 4 yadda 12 metrin kvadratı verir. İkinci düzbucaqlının sahəsi 6 8-in 48 4 yadda, 6 1-in 6 4 yadda 10 metrin kvadratı verir. Birində 120 metr kvadrat, digərində 108 metr kvadrat. İndi bunları çıxanda 108-ini ondan 8 2 1 12 metr kvadrat qədər fərq olmuş olacaq. Cavabımız oldu 12. Kater sualıdır. Kater 1 saata durğun suda 96 km sürətlə hərəkət edir. Burada zaten sənə deyir ki, bax burada, katerin sürəti 96 km bölünsün saatda. Çünki 1 saatda deyir. Bizim də 1 saatda sürətimiz sürət olurdu. 1 dəqiqədəki sürət olurdu. 1 saniyədəki sürət olurdu. Onun üçün katerin sürətinə 96 km bölünsün saat yazıram. Çayın sürəti axın ilə və bir də axına qarşı sürətimiz bizə lazım olacaq. Çayın axma sürəti 3-dür. Bəli, 3 km saat çayın axma sürətidir. Əgər kater və çay verilibsə, daha sonranı yazmaq çox rahat və sadədir. Buradan axın iləni tapsaq, 96-nı 3-ü toplayıram, 99. Axına qarşını tapsaq, 96-dan 3-ü çıxıram, 93 qalır. İndi burada nə deyir? 2 saat axına qarşı. Gəlin 2 saat axına qarşı tapaq görək nə qədər məsafə qət eləyib. 3 2-in 6, 2 9-un 18. 186 kilometr. Bəs 3 saat axının istiqamətində də hərəkət edib bax. Ona görə də bunu da vuram 3-ə. 3 9-un 27, 2 yadda. 3 9-un 27, 2 yadda 29. Ümumilikdə deyir neçə kilometr cəmini istəyir də, yol qət etmiş olub. 7 ilə 6 13 1 yadda, 17 1 də yadda 18 1 yadda, 3 1 də yadda 4. 483 kilometr bunların gedilən yolun cəmidir. 8-ci sual. Baxın, buradakı tənliyi həll edəndə yazaq bura tənliyimizin özünü. Üstə gəlinsin 100 bölünsün 8x minus 4 bərabər 60. İndi nə edirəm? Bu hissəni köçürdürəm. Bu hissə mənim ikinci toplananım kimidir. Yəni, neçənin üzərinə, bax, buradakı ədədi gəlsəm 60 verəcək. Yəni, 55-in üzərinə neçə gəlsəm 60 verəcək. Olduğu kimi yazıram. 8x çıx 4 bərabərdir. 55-in üzərinə neçə gəldim? 60 verdi. 5 gəldim. Daha sonra, bax, bölündü, bu da qismətdir.
8x minus 4 böləndə yazdım bura bərabərdir. 100-ü neçəyə bölsən 5 verəcək? 20-yə bölsən 5 verəcək. 8x bərabərdir azalan, çıxılan bir də fərq. Neçədən 4 çıxsam 20 verəcək? 24-dən. O zaman 8-i neçəyə vuranda 24 verir? 3-ə vuranda. Deməli, x-in cavabı 3-dür. Aparırıq burada yerinə qoyuruq. 3-ü vururam 3-ə, çıxıram 5-ini və təzədən vururam 3-ə. Bərabərdir. 3-ün 9, 9-dan 5 çıxdım 4, 4-ü 3-ə vurdum 12. Cavabım oldu 12-yə bərabər. Daha sonra 9-cu sual. Oğlan hər biri 1 manat 20 qəpiyə 8 dəftər və hər biri 80 qəpikdən bir neçə qələm aldı. O, alınan ləvazimatlara cəmi 21 manat 60 qəpik pul verdi. Oğlan neçə qələm aldı? İndi hər biri 1 manat 20 qəpiyə olanda 8 dənə dəftərin neçə qəpik olacaq və yaxud da neçə manat neçə qəpik olacaq? Onun üçün 1 manat 20 qəpiyi çevirirəm. Bütün qəpiyə çevirirəm. Qəpiyi vurdum. 120 qəpiyi vurdum 8-ə. 960 qəpik elədi. Yəni 9 manat 60 qəpik elədi. Daha sonra hər biri 80 qəpikdən bir neçə qələm aldı. Bu qalsın. Ümumi olaraq 21 manat və 60 qəpik pul verib. 21 manat 60 qəpik elə 2160 qəpiyə bərabərdir və bu 21 manat 60 qəpiyin 960 qəpiyini nəyə verib? Dəftərə verib də, düzdürmü? Burada da 12 manat pulu qalıb. 12 manat pula da hər biri 80 qəpikdən bir neçə dənə qələm alıb. Və ümumi pulda 1200-ü bölməliyəm 80 qəpiyə, görüm hələ neçə dənə qələm alıb. Belə deyək. Deməli, 120-in içində 80, 4, 5 dəfə, 5 dəfə yox, 1 dəfə, 12-in içində 8 1 dəfə, 40-ın içində 8 5 dəfə. Düzmü yazdıq? Bəli, düz yazdıq. 120-in içində 80 1 dəfə, 400-ün içində 85 dəfə belə hesablandı. 15 dənə qələm almış oldu. Cavabım oldu 15. 10-cu sual. 10-cu sual 9 yazdıq, 10-cu suala baxırıq. 10-cu sual biraz qarışıq gələ bilər, amma daha rahat yolu var. Deməli, bizim nəyə fikir verməliyik burada? İlkin olaraq ona fikir verməliyik ki, bax, burada 2 mötərizə var və qarşısında 0 bölünsün var. 2 mötərizə onu demək istəyir ki, bax, bunlar ayrıca hesablanıb, toplanılıb, daha sonra 0 bölüb həmin onların cavabını. Mən də bilirəm ki, 0-ı nəyə bölsəm elə 0 edəcək də, düzdürmü? Bu hissənin cavabı mənə 0 verir. Yazdım bura 0. Yazdıq 0. Üstə gəlin. Heç yazmasaq da olar, mən yazıram. Keçdim ikinci mötərizənin içinə. 100-dən 1 çıxdım 99. 99-u 99-a böldüm 1. Düzdür? 184-ü 1-ə vurdum 184 və üzərinə 16 gəldim. İndi bu heç, yəni 0 heç bir dəyişiklik vermir cavabda. Onun üçün 184-ün də üzərinə 16 gələndə 200 vermiş olacaq. Doğru cavabımız 200. Gördüyünüz kimi bu qədər uzun misalın çox sadə bir cavabı olmuş oldu. Belə əziz müəllimlər, ikinci hissənin də inşallah izahını çəkib sizinlə paylaşacağam. Sağ olun.